Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva mayın 7-sində Qobustan Poladlı avtomobil yolunun açılışında iştirak etdilər. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi İdarə Heyətinin sədri Salih Məmmədov dövlət başçısına məlumat verdi ki, 5000 nəfərin yaşadığı 6 yaşayış məntəqəsini birləşdirən bu yolun uzunluğu 14,5 km, hərəkət hissəsinin eni isə 6 metrdir. Yeni yol sakinlərin rahat gediş-gəlişini təmin etməklə yanaşı, bu bölgədə yaşayan sakinlərin Bakı-Şamaxı-Yevlax avtomobil yolu vasitəsilə Respublikamızın istənilən istiqamətinə hərəkət etməsinə imkan yaradır.